Dünən əməlli başlı əsəbləş elədilər mənə. Big Az bildirir ki, bu sözləri aktrisa Çimnaz Sultanova deyib. Adını jurnalist qoyub, Instagramda bir-iki səhvə işlədənlərə əsəbləşdiyini deyən aktrisa həmin insanlara meşə çaqqalsız olmaz deyərək səslənib. Instagram işlədən adminlərə əsəbləşib, jurnalist dostlarımın xətrinə dəydim. Onlara demək istəyirəm ki, sizin peşəniz əziyyətli peşədir. Hər birinizi çox istəyirəm.